İlk sualınıza cevap olarak bildirim ki, Minsk grupuna alternativ yaratmaq elə də asan deyil. Çünki bir tərəfdən müxtəlif dövlətlər bunda maraqlı olmalıdırlar və bu prosesin gələcək bir səviyyədə aparılması üçün onlar həmin rəqabətə tab gətirməlidir. Təsəvvür edin ki, Almaniyadan və başqa dövlətlərdən təşkil olunmuş başqa bir qrup Qarabağ məsələsinin tənzimləməsində iştirak edir. Və bu öz-özlüyündə həmin formatlar arasında demək ki, Fransa, Rusiya və Amerikanın və digər o formatın arasında nə qədər böyük savaşa səbəb olacaqdır və öz-özlüyündə Qarabağ məsələsinin tənzimlənməsinin daha çox onun biraz da mürəkkəbləşməsində yol açacaqdır. Etiraf edək ki, problemin münaqişənin həlli üçün onun beynəmləşmə yolunun seçilməsi məsələni həll eləmir, əksinə onu biraz da çətinləşdirir.